Yeni ən müasir robotlaşdırılmış zond axciyər xərçənginin diaqnozu və müalicəsini sürətləndirəcək. Bu yeni texnologiya ion sistemi vasitəsilə həkimlər tez və dəqiq şəkildə axciyərlərin dərin nahiyələrində olan ən kiçik ləkə və zədələri aşkar etməyə imkan verəcək. Nəticədə xəstələr müalicəyə aylar əvvəl başlayacaq deyə Manchester Universitetinin məsləhətçisi Dr. Haval Balata bildirib. Erkən mərhələdə axciyər xərçəngi diaqnozu qoyulan xəstələrin 5 il ərzində sağ qalma ehtimalı sonradan diaqnoz qoyulanlardan 20 dəfə çoxdur. Qeyd edək ki, Milli Səhiyyə Xidmətinin məlumatına görə Böyük Britaniyada hər il təxminən 48 min insana axciyər xərçəngi diaqnozu qoyulur və 35 minə yaxın insanın ölümünə səbəb olur. Yeni cihaz isə ilk dəfə Manchesterin Whitehall xəstəxanasının həkimləri tərəfindən istifadə olunub və araşdırma müsbət nəticələnib.